Mayın 22-sində Dənizkənarı Milli Parkda gimnastika məşqçisi Nailə Kərimovaya qarşı edilmiş cinayət əməlinin görüntüləri yayılıb. Görüntülərdən 47 yaşlı Şamxal Nəcəfovun bulvarda hərəkətdə olarkən məhəccərin qarşısında dayanmış gənc qıza fiziki olaraq əxlaqsız hərəkətlər etdiyi aydın görünür. Bu zaman onlar arasında insident baş verir və yaxınlıqdan keçən gənc oğlan Nailə Kərimovaya yardım edir. Belə ki, o, Şamxal Nəcəfovun fikrini yayındırır. Nəticədə Şamxal Nəcəfov bıçaq çıxararaq ona hücum etsə də həmin gənclə Nailə Kərimova qaçaraq ərazidən uzaqlaşırlar. Qeyd edək ki, polisin keçirdiyi tədbirlərlə Şamxal Nəcəfov saxlanılıb. Onun üzərindən 3 ədəd soyuq silah hesab edilən kəsici deşici alət aşkarlanıb, həmin şəxs barəsində məsuliyyət tədbirləri görülür. Etdiyiniz əməllər yadınıza düşür. Tədbirlər.